Hörmətli Azərfridim izləyiciləri, hörmətli Azərfridim ailəsi, Azərbaycanda və dünyada yaşayan həmvətənlərimiz, bugün Vitse-Prezident Mehriban Əliyevanın qəbul günüydü. Diqlas Ticarət Mərkəzinin əməkdaşları, onlara dəyənin zərərin ödənilməsi ilə bağlı birinci Vitse-Prezident Mehriban xanım Əliyevaya müraciət üçün gəlmişdilər, qəbulda oldular. Lakin oradan canlı yayım aparmağa bizə mülki və polis geyimli şəxslər mani oldular, icazə vermədilər. Şəxsiyyət vəsiqələrimizi götürdülər. Jurnalist Sevinç Sadıqovaya baskı elədilər. Kimliyimizi dəqiqləşdirdikdən sonra bizi ərazidən çıxartdılar ki, daha bu ərazidə çəkiliş aparmaq olmaz. Baxmayaraq ki, keçən həftənin 4-cü gününə qədər bu çəkilişlər həyata keçirilirdi. Hazırda həmin şəxslər buradadır, hansılar ki, qəbulda olublar. Onların problemləri dinlənilib, onlara kömək olunacağı vəd olunub. İndi isə biz onlardan soruşaq ki, görüşdə nə baş verib, görüşdə nə danışılıb. Xanım, özünüzü təqdim eləyərdiniz. Aygün, Fəzəyev Aygün, Salih qızım. Aha. Fəzəyev Aygün, Salih qızım. Görüşdə nə dedilər sizə, xanım? Bizi çox gözəl qarşıladılar, çox gözəl. Dərdimizə demək olar ki, şərik oldular. Bizi gözəl vədlər verildi. Yəni, bugünə qədər haralara, kimlərə müraciət etmişik. Onların... Konkret nə dedilər, xanım? Vəd nədən ibarət oldu? Vəd ondan ibarət oldu ki, yəni, dövlət bizim arxamızdadır, bizə kömək edəcək. Yəni, nə zaman edəcək, dedilər mi? Yaxın zamanda, inşallah. Kömək nədən ibarət olacaq? Dəymiş ziyan tamamilə mi ödəniləcək, ya qismən? Onun yəni tam şəkildə, tam olaraq, yəni 100% söhbət olmadı, yəni necə deyək ki, yəni bacardıqları qədər, yəni əllərindən necə kömək gəlirsə, yəni inşallah tam şəkildə ödəniləcək. Kim sizi qəbul etdi? Sizi şəxsən Mehriban xanım Əliyeva qəbul elədi? Yox, onun köməkçisi, Məlahət xanım. Nə dedi sizə? Bizi qulaq astı, hər birimizi, hər kəs öz dərdini dedi. Yəni, o da qəşəncə, gözəcə səviyyəşi... Necə nəfər qəbul etdi? 10 nəfəri yaxın idi. Qrup halında qəbul elədi nümayəndə heyətini. 6 nəfər. 6 nəfər daxil olmuşdu. Ərzəmizdə yazdıq, lazımlı olan yəni, sözlərimizdə həm şifahi olaraq, həm beləlikdən yəni, müraciət etmişik. Söz verildi ki, yəni, işimizə baxılacaq. Xanım, bu baxılmaq, deyək ki, siz məhkəməyə müraciət eləsəz, Diqlasın sahibləri kimlərdir ki, siz onlardan öz haqlarınızı tələb eləməlisiniz? Çünki Araz müəllimin familiyasını deyə bilərsiniz. Rəhimov, Araz Rəhimov. Aha. Bir de Rasim Məmmədovdur. Rasim Məmmədov kimdir? Orada yəni 2 dənə sahibkar var. Yəni, rəsmi sahibkar var. Qeyri-rəsmi Eldar Mahmudovun da adı hallanır, sabiq. Nazirin, MT-nin ləğv edilmiş Milli Təhlükəsiz Nazirliyinin sabiq nazirinin adı hallanılır. Adı, yəni obyekt olaraq odur oranın yəsi, yəni. Amma bunlar oranı arendatorlar, adı bəli, arendatorlar, yəni o işlətməsinə baxır. Amma yəni biz Eldar... Bizim tanıdıqlarımız onlar. Onları heç vaxt görməmişik. Bizim hər gün gördüyümüz şəxslər, Bəhruz müəllim, Rasim müəllim, Rasim Məmmədov da, yəni ki, bunlardır da, biz arendaları bunlara vermişik. Çoxumuz orada 4 dənə dükkan işlətmişik, 5 dənə dükkan işlətmişik. Zaman-zaman başqa-başqa səbəblərə görə bağlanılıb dükkanlar. Hal-hazırda hərənin 1-2 dükkanı var, yəni odakı belə gördüyünüz kimi. Hələ pullar alınmayıb, pullarımızın dalıcı oruc-oruc gəlirik, gedirik, hamımız sürünürük orada, burada. Hələ ki, heç nə yoxdur. İndi söz verdilər, inşallah görək. Xanım, Diqlas yandıqdan sonra nə qədər müddətdir ki, işsizsiz fəaliyyət göstərə bilməsiniz? 2 aydan çoxdur. 2 aydan çoxdur. Gündəlik, gündəlik, gündəlik gəlirlərinizin kompensasiyasını tələb edəcəksiniz. Hələ ki, biz öz pullarımızın harayındayıq. Yanan malların. Bəs kompensasiya? Kompensasiya belə ilə haqsızlıqlar da oldu. Bizləri, məsələn, 12 metrə yerə piştaxta yazıb 2000 verənlər oldu. Bəzilərə 10.000 də verdilər, ancaq dükkanında mal zəif olan adamlar bunlar. Yəni, belə-belə hər cür haqsızlıqlar da oldu orada, ancaq pis yaxşı verdilər də. Ancaq ki, indi hal-hazırda bizim öz malımızın
pulu lazımdır ki, biz dükkan açıb işlədə bilək, çörək qazana bilək. Biz hal-hazırda çörəksiz qalmışıq. Yollarda bax qəpimlə, bax. Niyə siz həmin o villaları olan Eldar Mahmudova müraciət eləmirsiniz ki, dövlətin bu qədər malın, pulun talan eləmirsən, sat o villalarından birini, millətin pulunu, ziyanını ödə ginən. O sözlər hamısı deyilib canım, hamısını demişik, hər kəs deyib, kim nə bacarıb deyib, ancaq ki, hələ ortada heç bir şey yoxdur. Reallıq budur, hələ ortada heç nə yoxdur. Ancaq söz verirlər, ancaq gedin araşdırılacaqdır, ancaq belədir, bir qras ortalıqda, gəlsinlər araşdırsınlar. Mənim əlimdə, sübutlarım əlimdədir, diskə qədər, şəkillərə qədər, hər bir şey mənim əlimdə. Kim deyir xanım pul yoxdur? Araz müəllim deyir ki, Kişax Darram ki, sizə pul versin. Kişax Darram sizə pul versin? Hansı oğlan sizə pul verəcək, siz bu qədər pul yazırsınız, verin. Gəlsin, görüm kim verir. Deyədin ki, siz bunu prezident haqqında deyirsiniz, biz prezidentə müraciət edirik. Ümumiyyətlə, Rasim müəllim prezidenti belə təhqir edir. Deyir ki, mən prezidenti saymıram, get belə Amerika prezidentinə ver. Məni təhdid elədi şəxsən, dedi ki, sənlə başqa cür danışacaq. Sonra, bax, bu belədir. Başqa cür yəni təhdid elədi. Mən də dedim, nə cür danışaq, öldürəcəksən məni. O prezidenti də saymır, şu cəmaat ondan qorxmağa başlayır ki, bu adam kimdirsə? Bu adam kimdirsə? Ortaya da çıxmır, heç kimlə danışmır. Ortada olanlar Araz müəllimin tərəfidir. Rasim müəllimin tərəfi ortalıqda yoxdur. İndi nə ilə məhniyyətindəsiniz? Tutaq ki, bu qəbulda da verilən vədlər yerinə yetirilməzsə, nə edəcəksiniz? Davam edəcəksiniz. Aksiyalar halında yoxsa şikayət? Səsimiz prezidentin özünə çatana qədər danışacaq, şikayət edəcəyik. Var gücümüzlə. Çünki bizim malı göz görə-görə yandırıblar. Diqlas ticarət mərkəzini yandırıblar. Mən oradaydım, sağ-salamat idi. Yanmırdı. Yandırıblar. Necə yandırıblar, bizim pulumuzu versin. Səbəb nə idi xanım? Məqsəd nə idi yandırmaqda? Məqsəd öz aralarındakı rəqabətdir, öz aralarındakı nədir? Bir yerdə deyir ki, bir qazanda iki qoçun başı qaynamaz. Elə bir söhbət idi. O qoç hansı idi o istəməyən o biri qoçu? Sonradan gələn Rasim Məmmədov. Qasmoyda idarə elədiyi vaxtda iki yeri yandı. Mən onsuz da şəxsən prezidentə şikayət eləmişəm, Mehriban xanıma şikayət eləmişəm. Mənim sadəcə ərizəmi hələ açıb oxumayıblar yəqin ki. Ərizələrimi yazmışam. İnşallah ki, cavablanar. Çox sağ olun, təşəkkür edirəm. Danışmaq istəyən başqa şəxs varmı? Danışmaq istəyirsiniz, xanım? Danışmaq istəyirsiniz? Sözünüz varmı? Sözümüz odur ki, prezidentimizə xahiş edirik ki, bizimizin qərarını yerinə yetirsinlər. Prezidentimizə xahiş edirik ki, bunları bir təzdiq eləsin, bunlar bizim pullarımıza versin. Bugün təqribən neçə nəfər gəlmişdiniz bura? Mehriban xanımdan bir sonu xahiş edirik ki, bizim sonumuzu gəlmişdik burada. Mehriban xanımına inanırıq, güvənirik, o bizim arxamızdadır. Mən inanıram ki, o bizim şikayətimizi qəbul edir, bizə bir eləcək. Nə qədər ziyan dəyib sizə? Mənə 115 min, amma mən onun hamısını yarısını istədim, heç hamısını da istəmədim. Nə qədər pul veriblər indiyə qədər sizə? 10 min pul veriblər. Döv prezident verən. Hökumətimizi Allah razı olsun, o verib, hökumətimiz verir onda bizə. Kompensasiya olaraq? Hə, o verir, ondan başqa heç kimə şey verməyib, hər gündə yığılırıq, heç bizi saymırlar, bizi lağa qoyub cürürlər. Əslində, xanım, bu cür qoçuların, məmurların vətəndaşa vurduğu ziyanı dövlət ödəməli deyil. Həmin qoçlar özləri ödəməlidir. Biz İlham Əliyevdən çox razıyıq. O bizə əl tutdu, kömək elədi. Allah ondan razı olsun. İndi bizim arxamıza dursun, o bizə verəcək, kim verəcək, onlardan alsın. Təşəkkür edirəm. Danışmaq istəyirsiniz? Hamısı mutlaka açı-başqa deyil gərçək. Necə deyirlər, elə də var. Yəni, istəyir qiymətlər olsun, istəyir yer pullar olsun. 4 dəfə, 5 dəfə aşağı yazmağımızı tələb edir. Belə də maşallah yuxarı. Kim eləyir o tələbi? İşi aparanlar, yəni. İstintakçılar? Bəli. Deyirlər ki, məbləği az göstərin. Məbləği öz müdiriyyət tələb edir ki, məbləği aşağı yazın. Niyə? Malın qiymətini aşağı yazın. Vergidən yayınıb. Yəqin ki, yuxarıdakıların burada nəsə alacaq. Təsiri var yəqin. Oldu, təşəkkür edirəm. Adam utanır evə də getməyə, uşaq yanında da üzü qara qalırsa, nə biləm. Başqa nə deyim, özləri öz Allahlardır, yəni belə çıxır ki, rüşvət nəyi var işləyir də bizdə. Yuxarı qurumlar aldığını alıbdır, bu artıq neçənci qurumda biz gedirik. Saat neçədən buradaydı səhər? Gecdən gəlmişik, saat 9-dan buradaydı. Təşəkkür edirəm. Çox sağ olun. Səsiniz
eşidirsə səsimizə səs versin. Başqa heç nə demirəm. Bax, hamı dağılır gedir. Ən çox ehtiyacı olanlar qalır. Ən çox ehtiyacı olanlar. Kiminsə biraz kompensasiya verdilər, nə bilim, azdan çoxdan görsüz dağılıb gedirlər. Ən çox ehtiyacı olanlar həmişə qalır. Çox sağ olun, təşəkkür edirəm. Hörmətli izləyicilər, bugün Deqlas Ticarət Mərkəzinin zərər çəkmiş əməkdaşları, işçiləri, orada fəaliyyət göstərən sahibkarlar birinci vitse-prezident Mehriban xanım Əliyevanın qəbuluna gəlmişdilər. Qəbulu köməkçi həyata keçirdi Məlahət xanım. Deqlasın, yanmış Deqlasın ticarət mərkəzinin sabiq orada fəaliyyət göstərən sabiq sahibkarlarına vədlər verilib ki, tezliklə bu ziyan dəymiş zərər ödəniləcək. Lakin çox maraqlı bir şey idi ki, orada polis və digər mülki geyimli polis özlərini belə təqdim edən polis əməkdaşları ərazidə çəkiliş etməyə nəinki imkan vermədilər, həm də fiziki baskı göstərdilər. Daha sonra isə jurnalistlərin mənim və Sevinç Sadıqovanın şəxsiyyətini müəyyənləşdirən sənədlərin sürətini çəkdikdən sonra bizi sərbəst buraxdılar. Təşəkkür edirəm bizi izlədiyinizə görə. İnşallah Deqlasda zərər çəkmiş sahibkarlar, eləcə də xırda sahibkarlar öz onlara dəymiş ziyanın, zərərin ödənilməsini haqqında yəqin ki, ilk olaraq bizə danışacaqlar. Təşəkkür edirəm Səxanım, bizə ətraflı məlumat verdiyinizə görə.